Xəzərin Azərbaycan sektorunda yerləşən Şahdəniz qaz kondensat yatağından həsil edilən qazın satışından Neft Fondunun əldə etdiyi ümumi gəlirlər 2 milyard 834 milyon ABŞ dolları təşkil edib. Məlumata görə, Azərçıraq günəşli yataqlar bloku üzrə bu il gəlirlər 1 milyard 671 milyon dollar təşkil edib. O cümlədən Şahdəniz yatağı üzrə əldə olunan gəlirlər 100 milyon dollar olub. Rusiyadakı Azərbaycan vətəndaşlarının ölkəyə buraxılma vaxtı müəyyənləşib. COVID-19'un bölgədə geniş yayılması səbəbiylə müvəqqət olaraq Rusiyadan Azərbaycana səfər edən Azərbaycan vətəndaşlarının 31 mart tarixindən Samur Yaraq qazmalar sərhəd buraxılış məntəqəsindən keçidi həftənin şənbə günləri müəyyən olunmuş vaxtı təmin ediləcək. Azərbaycanda 61 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb və həmin şəxslər xüsusi rejimli xəstəxanalara yerləşdirilib. Ümumilikdə ölkəmizdə koronavirus infeksiyasına yoluxan 359 şəxsdən 26 nəfəri müalicə olunaraq sağalıb, 5 nəfəri vəfat edib, 328 nəfəri xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Onlardan 7 nəfərinin vəziyyəti ağır, 17-sinin isə orta ağır qiymətləndirilir, digərlərinin səhhəti stabildir. Rusiya yardım məqsədi ilə ABŞ-a tibbi avadanlıqlar və maskalar göndərib. Bu barədə razılıq prezidentlər Vladimir Putin və Donald Trump arasında telefon danışığı zamanı əldə edilib. Daxil Təhlükəsizlik Nazirliyində və Milli Strateji Rezervdə olan mənbələrin məlumatına görə ABŞ-da şəxsi mühafizə üçün lazım olan respiratorlar, maskalar, əlcəklər və xalatlar bitmək üzrədir. Azərbaycan Mərkəzi Bankı dolların aprelin ikisini olan məzənnəsini açıqlayıb. Mərkəzi Bank tərəfindən ABŞ dollarının manata qarşı rəsmi məzənnəsi 1 manat 70 qəpik səviyyəsində müəyyən olunub.